Ayasofya'nın statüsüyle bağlı müzakirelerin yeniden kızıştırılması, İslam ve ortodoksallıqdan uzaq güvvelerin maraqlarına xidmət edir. Axaras haber verir ki, bu sözlere Rusyalı deputat Sergey Gavrilov deyib. Deputat Türkiye tarafının tarixi abidənin statüsünü değiştirmeyeceğine ümid etdiyini bildirib. Buranı bütün insanlar ziyaret etmelidir. Türkiye'de İrmeni Patriarxın təklif etdiyi kimi, burada müxtəlif dinlerin mənsublarına ibadet etme imkanı yaradıla bilər. Ayasofya'nın muzey olarak kalması, qədim məzhəblər, xalqlar və mədəniyyətlər arasında əlaqələri daha da gücləndirəcək. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamışsınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.